Dəyərli izləyicilər, Yeni Günəşli qəsəbəsində Tam Store marketin üstündə Qartal heykəlinin yanında sizə yeni təmirdən çıxmış 14 mərtəbəli binanın 10-cu mərtəbəsində gözəl bir mənzil təqdim edirəm. Qanuni 2 otaqlı 67 kvadrat metr sahəyə malik bir mənzildir. Keyfiyyətli təmir edilmiş mənzildir. Hər bir incə detal düşünülüb. Gördüyünüz kimi kondisioner üçün yer də qoyulub. Bu gözəl mənzilimizin hal-hazırda biz qonaq otağı hissəsindəyik. Belə bir TV stand yeri ayrılıb, televizor üçün yer ayrılıb. Qonaq otağımızın sahəsi genişdir. Bura bizim dəhliz hissəmizdir. Belə bir dekorativ güzgümüz var. Giriş hissəmiz proyekti təqdim edim. Girişdən sağ tərəfdə qonaq otağımız, dəhliz mebelimiz, yataq otağımız və mətbəximiz, solda isə ümumi olan hamam otağımız. Mətbəxə keçid alaq, daha doğrusu yataq otağına keçid alaq. Yataq otağımızın mebeli qoyulmuşdur, quraşdırılmışdır. Yataq otağının sahəsi də yataq otağı üçün kifayət qədərdir. Bura mətbəx hissəsi, mətbəxin sahəsi də genişdir. Qarşısında eyvanı var. Eyvandan baxış açıqdır. Kupçalı binadır. Və ümumi olan hamam otağımız. Hər şey idealdır mənzildə. Hamamın kafeləri xüsusi gözəlliyi qatır hamama. Duş kabin və bütün aksesuarlarımız var. Moydadırımız. Dəyərli izləyicilər, məlumatları yenidən sizlərə təqdim edirəm. Sona qədər baxdığınız üçün təşəkkür edirəm. 14 mərtəbəli binanın 10-cu mərtəbəsində yerləşir bu gözəl mənzilimiz. Qanuni 2 otaqlı 67 kvadrat sahəyə malikdir. Əlavə məlumat üçün 070 305 22 22 nömrəsindən əlaqə saxlaya bilərsiniz. Təşəkkür edirəm bizi izlədiyiniz üçün.